Bu bələdiyyə, belə bələdiyyə deyirəm. Öz deputatlıq işində uğurlar arzu edirəm bu hissə. Allah xeyir. Sonra sizin platformunuz nədir? Məqsədiniz nədir deputat olmaqda? Sən deyə mən doğrusu ilə fəaliyyət. Allah şübh eləsin Əli müəllim. O günlərdə bir problemlə bağlı zəng eləmişdim sizə. Yəni çox da razı qaldım. Allah şübh eləsin. Yəni bir ağsaqqal mövqeyi göstərdim. Yəni mən sizdən əvvəl burada qeyd edim. Mənim bir məqsədim var. Vətəndaş cəmiyyəti formalaşdırmaqda az da olsa bir əməyim olsun. Yəni bütün problemlərimizin başında bizim vətəndaş mövqeyimizin olmalıdır. Yəni biz ona ictimai qınaq deyirik. Belə deyək də. Yəni o platformada da 17 dənə bənd var. O bənd məsələn təklifdir. Mən onları reallaşdırmaq gücündə deyiləm, hamınız bilirsiniz. Nə də ki, o Milli Məclisin deputatının səlahiyyətinə aid olmayan şeylərdir. Sadəcə o təklif verə bilərik. Əgər inşallah qanunverici orqanda təmsil oluna bilsək, əgər bizə etimad göstərsiniz. Bəli, qanunverici orqanlarda çalışarıq ki, qanunlar veriləndə vətəndaşlarımızın, insanların xeyrinə olan qanunlar daha çox verilsin. Aydındır, deputat məktəb çəkən deyil, deputat yol çəkən deyil, deputat idarə düzəldən deyil. Amma əgər kəndi səsi, tutaq ki, vətəndaşın səsi deputata verilirsə, ya kimə verilirsə, demək, bizi kəndin əvəzindən sən çıxış eləyə bilərsən, dav eləyə bilərsən, tələb eləyə bilərsən, məhkəməyə düşə bilərsən, məsələ qaldıra bilərsən devlətin, hökumətin qarşısında. İnşallah o məsələni eləyəcəksiniz bu cəmaata deyil. Yoxsa o orada olmayan ki, deputatlar var ha. O deputatlar kim olacaqsa heç özü əziyyət vermir. Bizə də inşallah. Yəqin ki, tayin bu kətdə mən deyəm deyirəm, özümü tanıtmağa ehtiyac yoxdur. Yəni Allahın köməkliyi ilə. Sesilsək də, sesilməsək də, indiyə qədər, BD-də, bəlkə də nələrsə eləməmişik bir vətəndaş kimi. İnşallah sesilsək də, sesilməsək də, artıq mən bir yoldur girəcəm. Vətəndaş mövqeyini hər bir şeydə ortaya qoymaq. Çünki bugünləri mənim həyatımdan toyuq uğurlayan insanı mən tutduramsa, mənim gələcəyimi uğurlayanı mən niyə bağışlayam? Niyə ona göz yumur? Demək, o bizim gələcəyimizə uğrayana biz göz yummaqla, yəni özümüz öz oturduğumuz bırağı baltalayırıq.